Ha, verin sualları ha. Birinci sual oldu ki, Əlixan Musayev əsbarədə şübhə gətirir ki, araşdırılmalıdır və alimlərin də adını çəkir. Bu məsələyə aydınlıq gətirərsə. Necə araşdırma? Mənbəsiz adı araşdırılmalıdır. Yəni, qəssabın analiz kağızına baxmaq lazımdır, pasportuna. Necə araşdırma? Yoxsa qəssab çəkəndə qeyb qulağı tutmasın, bismillah dedi, yoxsa yox. Bilirsən, qardaşlar. Yəni, o təbii ki, vəsvəsəlidir. O insan vəsvəsədir başdan ayrı. Və vəsvəsələrlə durub oturur. Özün düzdür, belə göstərir belə, amma vəsvəsəlidir adam. Heç yalnız, sən deyirsən ki, 30 ildir, 20 ildir, nə qədər deyir, 20 nə qədər deyir, gök dəvətdə də həmişə bunu yada salır. Mən belə, mən belə, ay, sən Allah söyləmsən, sən nə, medal verirsən, hə? Yaxşı, mən də 30 il. Durdum, mən 30 ildir, mənə heç edəməyim. Yox, mən 30 ildir, mən hamızdım. Bu nə söhbətdir? Ümumiyyətlə, bu söhbəti açmaq lazım deyil. Sən neçə il? Yarışdı, yoxsa nədir, kim? Bu bir. İkinci, ət məsələsində, qardaşlar, ət tohidlə, elə əhlillah əzəmətlidir, ət yox. Və biz bilirik ki, yəni, biz bilirik ki, xabaricilər bu məsələni qaldırırlar. Xabaricilər bu məsələdən istifadə edir, ət məsələsindən. Və onlar da bəhanə gətirirlər. Deyirlər, yox, birdən pirdə kəsilir uzad. Ola bəhanədir. O, sən kəssən də yeməyəcək xabaric. Yadaşlar, bunu tutun. Çünki sən deyəcəksən, yaxşı, mən bab pirə yedmirəm. Deyirəm, pir düzgün deyil. Namazdır qırlağım. Bazardığımı eləyirəm. Yaxşı, mən kəsəni öz yemirsən. Çünki sən onun fikrində deyilsən ona görə. Onlar, yəni deyəndə ki, ət məsələsi, yəni yalnız biz kəssək, biz kəssən, yiyə bilərsən, başqası yox. O pirzad, o bəhanə damısı. İndi bu da vəsvəsəli, gəh deyir ki, bura Darul İslamdır, İslam diyarıdır. Sonra deyir ki, yoxlamaq lazımdır. İslam diyarıdır, yoxlanılmır. Qardaşa ləzət verə. Heç olmaz. Yəni, istəyirəm ki, əgər sən deyirsən ki, İslam diyarıdır, İslam diyarıdır, nöç soruşsan? Yəni, belə məsələlərə, qardaşlar, ümumən yanaşılır. Ümumən. Məsələn, əgər fərdi şəkildə yanaşsaq, təsəvvürlə gündə nə qədər toğuq kəsilir? Məsələn də gələ azı 100 minlə. İndi biz hamısı 100 min, hamısın diyanacıq qəssab deyir yoxsa yox. Heç olmasa bir 10-15 mində qoyun kəsilir. 2 min, 3-4 min, 5 min, 10 min mal kəsilir gündə hər bir cəmiyyətdə. Müsəlman cəmiyyətində xüsusən. Yəni onlar deyəndən gələk onda hamı çıxa qəssablar azadlıq meydanına birbaşa translasiya olmalıdır. Qışqırmaqla ki, qəssablar acaq, baxın, biz deyirik, bismillah. Bunlar nə danışılır bunlar? Yəni, dinimiz, əlhamdülillə, Allah, Peyğəmbər sallallahu aleyhi ve sellem bizə buyurur ki, yəssiru, vələ tuassiru, yəni hasanlaşdırın, çətinləşdirməyin, ağırlaşdırın. Bu nədir, bu nə danışır? İslam diyarıdırsa, soruşmursan. Bir dənə soruşursan nə? Əgər şübhə olsa nə desə? Şübhə, bilsən ki, hansısa şirkət eşitdi dəqiq, dəqiq ki, məsələn, tokunu öldürür və ya məsələn, boğub öldürür, məsələn. Hə, onda hə, amma belə o yaxşı onda onu sual verir mənə yazın, hərdən zəng edir, deyir, mənə çay içmək istəməzsən, deyir, kimi biraz pulu var. Hə, yaxşı, onda otursan, onunla restoranda yiyirsən ona. Bəs, deyinə də onlara, onlara deyinə də, deyinə burada oturmaq düzgün deyil bu restoranlarda. Sən də oturub onlarla yiyirsən axı, lülə kebab zad. Deyinə də onlara da, onlara deyinə, nöş oturursuz burada, bunu oturma olmaz burada. Ona görə, qardaşlar, bunlar hamısı vəsvəsədir. Müsəlman diyarıdırsa, çoxluğun müsəlmandırsa, vəssalam, belə yanaşılır, ümumən. Hətta, deyin ki, müsəlman, xristiyan və ya cud ölkəsidirsə, soruşmursan, bismillah deyib yürürsən.
və salam durub bunu çətinləşdirmək, nə bilim nə, nə bu bir dəfə restoranda oturub qəssaba deyib ki, qəssaba deyib, ofisanda deyib ki, harda kəsmişsiniz, bu deyib, pirdə kəsmiş idi. Ola bilə qəssab da avamdır, görüb dindallardır, demiş ki, pirdə kəsilib ki, əti getsin. Hə, lap tutaq ki, o restoranda pirdə gəziblər, yaxşı o əti getiriblər. Sən bunun hamısına şamil edirsən. Və əlhamdülillah biz bilirik ki, bizdə əlhamdülillah bismillah deyirlər. Biz bilirik ki, qiblə şərt deyil, qibləyi də çevirirlər. Lazım deyil bu məsələdə dərinə gedmək, qardaşlar. Lazım deyil. Müsəlman deyil, arıcısa və salam. Bir dənə əgər, hə, görsün, hə, o sadəcə xavariclərə başlarının altına yastıq qoyur. Elə danışır ki, onlar da inciməsin bundan. Aydındır. Lakin vəsvəsədir. Yəni, müsəlman ölkəsində sən dur soruş, hələ bir Şeyx Bin Baz və ya şeyxlərdən, alimlərdən fətva gətirib, azdırma cəmatı olmaz. Bəli, bəli. Aydındır, aydındır, yadaşlar. Hələ, bismillə deyilmə, məsələm. Hə, bəli. Onda oturmasın da restoranda. Restoranda məclislər eləyir, o. Yoxsa o ətləri almışsın, qəssabları tanıyırlar kimdir? O gün analiz kağısı zat, pasportlar zat, heyvanlar hansı otlarda yiyiblər. Bu nədir? Boş-boş şeylər danışırsın. Vəsvəsədir. Vəssalam.